Evet. Deməli, Fransa burjuva inqilabı lazım deyil. İngiltərə burjuva inqilabı. Biz 16-cı əsrdən də bəzi şeyləri izah edəcəyik və keçəcəyik sonra 17-18-ci əsrlərə. 16-cı əsrdə İngiltərə feodal aqrar ölkəsi olaraq qalırdı. Amma kapitalist münasibətləri meydana gəlirdi artıq. Kapitalizmin ilk belə deyək də nümunələri manufakturaların açılması idi. Manufakturalar əl əməyinə əsaslanan, əmək bölgüsünə əsaslanan müəssisələr idi. Texlərdən fərqli olaraq manufakturalarda iş bölgüsü var idi. Bir də muzlu əmək tətbiq edilirdi. Yəni, muzlu əməyin tətbiq edilməsi onun kapitalist müəssisəsi kimi götürməyimizə səbəb olur. Yunan tələbat artır və bunun da nəticəsində kəndlilərin torpaqları əllərindən alınır. Bu hadisədə çəpərləmələr adlanırdı. Qoyunlar insanları yeyir. 16. əsrdə. Bəli, qoyunlar insanları yeyir ifadəsi meydana gəlmişdi. Kəndlilər də ac-yalavac vəziyyətə düşürdülər. Siyasi vəziyyət isə bu dövrdə İngiltərədə mütləq monarxiya meydana gəlir. Və ancaq İngiltərədəki mütləq monarxiyanın bir xüsusiyyəti var idi ki, parlament öz fəaliyyətini davam etdirirdi. 8-ci Henrik Tudorun vaxtında biz deyəcəyik ki, Anglikan kilsəsi rəsmi dövlət kilsəsi olur. Yəni papadan ayrılır, kilsə krala tabe edilir. Yəni burada reformasiyanı kral özü həyata keçirmişdi. Biz bunu yazıda da reformasiya dərsində dedik. İngiltərə, İsveç, Danimarka'da reformasiyanı kral həyata keçirdir. Tudorlar sülaləsinin son nümayəndəsi 1. Yelizaveta 45 il hakimiyyətdə olur. Onun dövrü İngilis mütləqiyyətinin qızıl dövrü hesab edilir. Dəniz ticarətində İspaniya ilə rəqabət başlayır və bu rəqabətdə İngiltərə qalib gəlir. 1588-ci ildə La-Manş döyüşündə İspaniyanın məğlub edilməz donanması məğlub edilir və dənizlərdə üstünlük keçir İngiltərənin əlinə. Proteksionist siyasət yeridirdi Yelizaveta. Nə deməkdir proteksionist siyasət? Yerli məhsulların istehsalına şərait yaratmaqdan ötürü kənardan xarici ölkələrdən gətirilən mallara məhdudiyyət qoyulurdu. O, sizin şirkətin yaradılması 1600-cü ildədir. Bu şirkət vasitəsilə də nəinki ticarət, hətta yeni torpaqlar, işğallar həyata keçirirdi dövlət. İnqilab ərəfəsində İngiltərənin vəziyyəti. İngiltərədə protestantlıq geniş yayılmışdı. Orada protestantları puritan adlandırırlar. Puritan təmiz sözü demək, təmiz sözündən gəlir. Onlar kilsənin təmizlənməsini istəyirdilər. İkonaya sitayiş, dəbdəbəli ayinlər, israfçılıqdan və s. təmizlənməsini istəyirdilər. 1603-cü ildə 1. Yakovun hakimiyyətə gəlməsi ilə İngiltərədə yeni bir sülalə hakimiyyətə gəlir. Bu Stuartlar sülaləsidir. Qeyd edim ki, Yelizavetanın varisi olmadığına görə yeni bir sülalə hakimiyyətə gəlir. 1628-ci ildə parlament krala hüquqlar haqqında petisiya göndərir. Petisiya nə deməkdir? Kollektiv müraciət deməkdir. Yəni bu qanun deyildi, sadəcə müraciət idi. Bu müraciətdə nələr göstərilirdi? Parlamentin razılığı olmadan vergilərin qoyulması, bir də məhkəmənin qərarı olmadan həbslər pislənilirdi. Qanunsuz vergilər və qanunsuz həbslər pislənilirdi bu petisiyada. Krala öz narazılıqlarını, etirazlarını bildirirdilər. 1629-cu ildə Kral 1. Karl parlamenti qovur, parlamentə ehtiyac duymur, narazı qalır və qovur. Şotlandiyada apardığı dini müharibə, yepiskop müharibəsində isə İngiltərə məğlub olur. Və bu zaman 1. Karl parlamentdən kömək almaq məqsədi ilə 1640-cı ildə parlamenti çağırır 1. Karl. 1. Karl parlamenti çağırır və bu parlament 13 il hakimiyyətdə olubdur, 1640-53-cü illər. Ona görə də bu parlamenti uzunmüddətli parlament adlandırırlar. Qeyd edim ki, elə bu dövr həm də İngiltərədə artıq inqilab dövrünü biz hesab edəcəyik. Parlamentin çağırılması ilə inqilab başlayır. Parlamentin buraxılması ilə 53-cü ildə də inqilab başa çatmış hesab olunur. 53-cü illər yadınızda saxlayırsınız.
Niye göre parlamentin çağrılmasıyla inqilab başlıyor? Çünkü parlament yeni toplanmış bu parlament inqilabı değişikliklere başlayırlar. Esas karşısında duran vəzifələr mütləqiyyəti ləğv etmək idi, bir de feodal qaydalarını ləğv etmək idi. Uzun müddətli parlamentin dedik bir sıra islahatlar həyata keçirirlər. Bu da krala hoş gəlmir. Bu islahatlar dəyişikliklər nələr idi? Feodal töycüsü ləğv edilir, feodallara ödənilən vergilər ləğv edilir. Kral və kilsə məhkəmələrinin dünyəvi şəxsləri mühakimə etmək hüququ ləğv edilir. Yəni onlar yalnız dini şəxsləri mühakimə edə bilərdilər. Bu məhkəmə islahatı idi, dəyişiklik oldu. Siyasi məhbuslar azadlığa buraxılır. Siyasi məhbuslar normal cinayət törətmiş şəxslər deyillər. Onlar hakimiyyətə qarşı, krala qarşı çıxanlar idilər ki, müxalifətçi qüvvələr idi. Onların həbsi siyasi məhbus adlanır. Dini zəmində təqiblərə son qoyuldu. Bu dini zəmində protestantlar, yəni puritanlara qarşı təqiblər var idi. Onları həbs edirdilər. Bunlara son qoyulur. Kral məmurları və nazirlər məhkəməyə verildi, mühakimə olunur. Bu krala böyük bir zərbə idi. Kralın təyin etdiyi nazirlərin məhkəməyə verilməsi. Bir də Nümayəndələr Palatasının kral tərəfindən buraxılması qadağan edilir. Yəni Nümayəndələr Palatasını artıq kral buraxa bilməzdi. Parlamentdə bilirsiniz iki palata var idi. Yuxarı palata. Lordlar, normal. Palatası bir de aşağı Nümayəndələr Palatası var idi ki, o da öz yerini möhkəmləndirir. Dediyimiz kimi kral bu dəyişikliklərdən xoşlanmır. Parlamenti qovmaq qərarına gəlir. Ancaq parlament belə deyək öz ordusunu yaradır və krala qarşı mübarizəyə başlayır. Bu hadisə 1642-ci ildə baş verən Birinci Vətəndaş Müharibəsi adlanır. 42-ci 4 il davam edir. Müharibənin gedişində kral tərəfdarları kavalerlər idi, cəngavərlər. Parlament tərəfdarları isə girdabaşlar adlanırdı. Müharibənin əvvəlində parlament məğlub olsa da, sonradan yeni tipli ordu yaradılır. Bu ordunun yaradılması Oliver Olmak. Cromwell'e tapşırılır. Yeni zadəganlardan idi Oliver Cromwell. Ve Neisbi döyüşünde, 1645-ci ildə Neisbi döyüşünde kral ordusu məğlubiyyətə uğradılır. Qeyd edim ki, bu döyüşdə, bu müharibədə parlament Şotlandiya ilə ittifak yaratmıştır. Şotlandiyadan kömək də almışdır. 1646-cı ilin iyununda birinci vətəndaş müharibəsi parlamentin qələbəsi ilə başa çatır. 48-ci il may-avqust aylarında ikinci vətəndaş müharibəsi olur. Kral yenə də ordu topluyor. Hətta gedir Şotlandiyadan da yardım alır. Və bu ikinci vətəndaş müharibəsi də yenə də kral məğlubiyyətə uğrayır. Bu Oliver Cromwell'di. Bu da kral idi. Deməli, bu müharibədə də kral məğlub olur. Artıq parlament tam üstünlüyü ələ almış olur. Birinci Vətəndaş Müharibəsinin nəticələri Levellerlər Hərəkatı. Deməli, müharibə başa çatır, parlament üstünlüyü ələ alır, amma parlament xalqın istədiyi dəyişiklikləri həyata keçirmir, tam olaraq həyata keçirmir. Və bu zaman yeni bir hərəkat meydana gəlir, John Wilber'in. Onlar özlərini Levellerlər, yəni bərabərçilər adlandırırdılar. Demokratik xalq hərəkatı idi və tələbləri var idi bu hərəkatın. Kral hakimiyyəti, Lordlar Palatası ləğv edilsin, respublika yaradılsın, seçki hüququnun verilməsində dəyişikliklər edilsin, yəni hamıya qanun qarşısında bərabər hüquqlar verilsin, siyasi hüquq bərabərliyi elan edilsin, din azadlığı elan edilsin, hər kəs istədiyi dini seçə bilsin, din azadlığı budur. Levellerlər hərəkatı məğlubiyyətlə nəticələnir, onları tuturlar, öldürürlər, hərəkat yatırılır. Parlamentdə kral tərəfdarları üstünlük təşkil edirdi, var idi ki, onlar kralın hakimiyyətinin ləğv olmasını istəmirdilər və kral hakimiyyətinin saxlanılmasını istəyirdi. Amma əhali, həmçinin ordu isə kral hakimiyyətinin ləğv olmasını istəyirdi. Ona görə də Polkovnik Pride 1648-ci ildə parlamentin qapısının ağzında dayanır və kral tərəfdarları olan deputatları içəri buraxmır. Bu hadisə tarixə Pride hadisəsi kimi daxil olur və nəticədə parlamentdə ancaq kralın əleyhdarları olan
deputatlar üstünlük təşkil edirlər və nəticədə 1649-cu ildə respublika elan edilir, kral da edam edilir. İndi bunu deyəcəm. Deməli, 49-cu ildə İngiltərədə həm də yeni bir hərəkat baş verir, diggerlər hərəkatı. Sözün mənası to dig, yer qazmaq deməkdir. Diggerlər levellerlərdən fərqli olaraq dinc mübarizə metodunu seçmişdilər. Onlar yeri qazaraq insanları öz ətrafında diqqəti cəlb etməyə çalışırdılar, toplaşmağa çalışırdılar. Və onlar özlərini həqiqi levellerlər, yəni həqiqi bərabərçilər adlandırırdılar. Bunların da rəhbəri, ideoloqu Gerard Unstanley idi. O birisində John Milburn idi, burada Gerard Unstanley idi. Bunların istəkləri nə idi? Xüsusi mülkiyyətin ləğv edilməsini istəyirdilər. Yəni, xüsusi mülkiyyət ləğv olsun, hər kəs bərabər olsun. Ona görə özlərini həqiqi bərabərçilər adlandırırlar. Levellərdən fərqli olaraq iqtisadi tələblər də irəli sürmüşdülər. Ancaq bu hərəkat da yatırılır, istəyinə çata bilmir 49-cu ildə. Gəlirik 49-cu ildə bayaq dedik, parlament artıq kral əleyhdarları üstünlük təşkil edir. Əleyhdarlar o demək ki, yəni kralı istəməyənlər. Və kral hakimiyyəti, Lordlar Palatası ləğv edilir, İngiltərə Respublika elan edilir. Hətta kral edam edilir. Deməli, Respublikada bütün hakimiyyət Oliver Cromwell'in əlində cəmləşir, başda olmaqla, yəni ordu komandanlığının həmçinin parlamentə məxsus olur. Ancaq Oliver Cromwell bu zaman parlament nə etməyə çalışır? O, ordunun artıq öz funksiyasını yerinə yetirdiyi və sayının azaldılmasını təklif edir. Bu deməkdir ki, artıq Oliver Cromwell'in hakimiyyəti gücü azalacaq. Oliver Cromwell də əlində böyük bir ordu var. Buna qarşı çıxır və 1653-cü ildə parlamenti buraxır. Bu deməkdir ki, Oliver Cromwell inqilab zamanı ikili funksiya yerinə yetirdi. Əvvəlcə inqilabın öndə gedən bir siması olur, rəhbəri olur da belə deyək. Daha sonra isə inqilabın boğucusu olur. Yəni inqilaba qarşı çıxır da, inqilabın nailiyyətlərini puça çıxardır. Necə nailiyyət? Yəni parlamentin buraxılması artıq inqilabın nailiyyətlərdən uzaqlaşması deməkdir. Və bununla da Respublika dövrü başa çatır. Oliver Cromwell bu illərdə, yəni 49-53-cü illərdə İngiltərə, Şotlandiyanı, daha doğrusu Şotlandiya, İrlandiyanı birləşdirmişdi. Yenidən qoşun yeridərək onları özünə birləşdirmişdi və 53-cü ildə özünü İngiltərə, Şotlandiya və İrlandiyanın Lord Protektoru elan edir. Protektor qorumaq, himayəçi mənasına gəlir. Özünü onların himayəçisi elan edir. Və buna görə də İngiltərədə bu dövr protektoratlıq dövrü adlanır. 53-cü ildən 58-ci ilə qədər Richard Cromwell gələnə qədər. 58-də Oliver Cromwell vəfat edir. Oğlu Richard Cromwell Lord Protector titulunu götürür. Ancaq o çox qala bilmir hakimiyyətdə. Bir il sonra uzaqlaşır. O Şotlandiyadakı generalların təzyiqi ilə hakimiyyətdən uzaqlaşır və 1660-cı ildə Stuartlar sülaləsinin hakimiyyəti yenidən bərpa olunur. Bu bərpa olunma ingilis dilində restavrasiya sözü deməkdir. Ona görə Stuartlar sülaləsinin restavrasiyası tarixdə belə adlanır. 1660-cı ildə. İdam edilmiş birinci Karlın oğlu, ikinci Karl taxta çıxarılır. 1660-cı ildə. Deməli, birinci Karl taxta çıxarkən söz vermir, daha doğrusu ikinci Karl bəzi öhdəliklər götürür ki, inqilab iştirakçılarını təqib etməyəcək, tutulmuş torpaqlar yeni sahiblərində qalacaq, puritanları təqib etməyəcək və s. Bu kimi öhdəliklər götürmüşdü. Amma hakimiyyətə gəldikdən sonra sözünü tutmur, yenidən əvvəlki vəziyyətə qayıtmaq istəyir. Nəinki ikinci Karl, hətta ondan sonra gələn ikinci Yakov da Katolik məzhəbini bərpa etməyə çalışırdı. Və bu hadisə yenidən əhalinin narazılığına səbəb olur və yeni bir çevriliş, parlament saray çevrilişi edərək bu zaman Oranlı Vilhelm, Hollandiyada hakim olan Oranlı Vilhelmi hakimiyyətə gətirirlər. Oranlı Vilhelm de ikinci Yakovun qızının əri idi. Və Oranlı Vilhelm taxta çıxır 1688-ci ildə. Parlament 1689-cu ildə hüquqlar haqqında bil Tamam, bence.
Salam Mehmet, sağ ol. Sen ne desen, görsen mesela. Deməli, duyğular haqqında bil. Bil nədir məhdud uşaqlar, bilirsiniz mi? Bil Qanun hüquqlar hakkında qaydası. kanun demektir. Qanun deməkdir. Bəli, qanun sənəd mənasına gəlir. Duyğular haqqında qanun qəbul edilir, bil qəbul edilir. Bu bilin qəbul edilməsiyle, bu sənədin qəbul edilməsiyle artıq dünyada ilk dəfə parlamentli monarxiya yarandı uşaqlar. Parlamentli monarxiya. Ne demekti parlament? Bir var monarxiya, sadece irsən hakimiyyətin ötürülməsi, tək hakimiyyətin mənasına gəlir. Hakimiyyət monarxın əlində cəmləşir. Bir də var ki, parlamentli monarxiya. Artıq parlament monarxdan üstün olur. Ona göre bir çox səlahiyyətlər, əsas səlahiyyətlər, hakimiyyət keçir parlamentin və parlament qarşısında öhdəlik daşıyan hökumətin əlinə. Ben bir daha sual Ona vereyim. göre. Buyur. Silikmaniya xeynədir. İlkin monarxiyanı biz İngiltərədə, Fransa'da keçmişdi. Yadınızdadırsa parlamentin yaratılması, baş ştatların yaratılması. Baş ştatların özlərində, baş ştatlarda 3 silk var idi, hatırlayırsınız. Ruhanilər, zadəganlar, bir də cəngavərlər vardı şəhərlər, yerdə qalan əhalinin nümayəndələri. Hatırlayırsınız. Yəni silkin monarxiya, monarxiyada monarx silklərdən, həmin o təbəqələrdən, əhalidən kömək alırdı. Ona deyirlər silki monarxiya. Silklərin, təbəqələrin nümayəndələrindən, baş ştatlar vasitəsilə, parlament vasitəsilə onlardan kömək alırdı. Burada isə hakimiyyət parlamentin əlinə keçir. Bu hüquqlar haqqında bilinən. Bir də var mütləq monarxiya. Mütləq monarxiya nədir uşaqlar? Halk heç nədən asılı deyildi. Yox, kral heç nədən asılı deyildi. Kralın hakimiyyətinə heç bir orqan mane törətmir, maneçilik törətmir. Bütün səlahiyyətlər kralın əlindədir. Həm qanunları verir, həm vergiləri verir, həm məhkəmə, ən üstün məhkəmə hüquqlarına malikdir. İstədiyini mühakimə edə bilir. Yəni nə məhkəmələr, nə parlament onun işlərinə müdaxilə edə bilmir. İngiltərədə 16-cı əsrdə dediyi mütləqiyyətin xüsusiyyəti ondan ibarət idi ki, parlament saxlanılırdı. Yəni parlament saxlanılsa da amma faktiki bütün hakimiyyət kralın əlində cəmləşmişdir. 1707-ci ildə İngiltərə və Şotlandiya arasında birlik sazişi imzalanır və bununla da Unya deyirlər buna ingilis dilində. Bununla da İngiltərə Böyük Britaniya Krallığı adlanmağa başlayır rəsmi şəkildə. İndi də rəsmi adı Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığıdır. Sonra 1801-ci ildə İrlandiya özünü idarə hüququndan məhrum ediləndən sonra İrlandiya da İngiltərəyə birləşdirilir. Daha sonra İrlandiyanın bir hissəsi artıq müstəqillik əldə edir, amma Şimali İrlandiya hələ də Ulster adlanan ərazi hələ də İngiltərənin, Böyük Britaniyanın tərkibində saxlanılır. İnqilabdan sonra xarici siyasət. İngiltərənin əsas məqsədi özündən güclü dövlətin olmasına imkan verməmək idi. Həm Avropada elə həm də elə Avropada üstün olacağı üçün deməli bütün dünyada da həm də üstün idi. Hələ söhbət o dövrdən gedir. Və yeni ərazilər ələ keçirmək. Bu əsas məqsədi bu idi və bunun üzərində də siyasətini qururdu. Asiya, Afrika və Amerikada aparılan müstəmləkə siyasətinə təkan verdi. Siyasi dəyişikliklər, yəni parlamentli monarxiyanın qurulması. İnqilabdan sonra Böyük Britaniya xarici siyasətini dedik. 18-ci əsrdə İngiltərə müstəmləkələr uğrunda Fransa ilə apardığı mübarizə ümumiyyətlə 2-ci yüzillik müharibə adlanır. 1-ci yüzillik müharibə 1337-1453-cü illərdə idisə, 2-ci yüzillik müharibə 18-ci əsr boyu İngiltərə ilə Fransa arasında gedən ümumi müharibələr belə adlanır. Hətta bunun içərisində 7 illik müharibə də var. 1756-63-cü illərdə İngiltərə qalib gəlib, Kanada, Bengaliyanı ələ keçirmişdir. Bunu da dedik ki, Bengaliya və Kanada həmin o 7 illik müharibədə Britaniya ələ keçirmişdir və İngiltərə dənizlər sahibi adlanırdı. Ümumiyyətlə, La-Manş döyüşündən sonra İngiltərə dənizlər sahibi adlanırdı. Kənd təsərrüfatındakı değişiklikler, aqrar çevriliş. Buranı aqrar çevriliş, sənaye çevriliş məsələsinə indi toxunacağıq. Burada dikkatli olun. Bəzən uşaqlar başa düşmürlər nə deməkdir.
İqtisadiyyatda təbii ki, inqilabdan sonra dəyişikliklər baş verir. Artıq feodal qaydaları ləğv olunub, yeni sisteme keçid olundu. Tam ləğv olunmamışdı feodal qaydaları, amma aqrar çevriliş artıq 16-cı əsrdə çəpərləmələrlə başlamışdı. Aqrar çevriliş nədir uşaqlar? Kənd təsərrüfatında biri var, kəndlilərin əməyindən istifadə etmək, mükəlləfiyyətlərdən istifadə etmək. Çünki kəndlilər məcbur gedib işləyirdilər, asılı idilər, təhkimli idilər. İndi isə kəndlilər artıq azaddırlar, sərbəstdirlər. Onlar feodalın, artıq feodal da sıradan çıxır. Fermer təsərrüfatları yaranır və bu fermerin təsərrüfatında muzlu olaraq gedib, yəni fəhlə kimi işləməyə başlayırlar, maaş alırlar. İstəmirsə işləmir də, yəni yerini dəyişə bilirdi, gedə bilirdi. Bu hadisə fermer təsərrüfatının qurulması, muzlu əməyin tətbiq edilməsi artıq bu aqrar çevriliş sayılır kənd təsərrüfatında və daha sonra da kənd təsərrüfatında əl əməyi də texnika ilə əvəz olunmağa başlayır. Biz bunu elə izah elədik. Torpaqsızlaşan kəndlilər bir sosial təbəqə kimi sıradan çıxdı. Torpaqsız kəndlilər müstəmləkə ərazilərinə axın edirlər. Bunlar əsasən Amerikaya axın etməyə başlayırlar və daha sonra da koloniyalar, sonra da ABŞ-ın yaranmasına mühüm rol oynamışdı. İngiltərədən əhalinin axın etməsi. Təkcə İngiltərə yox, elə Avropanın digər ölkələrindən də axın edirlər. Azad işçi qüvvəsinin sayı artır, həmin o torpaqsız kəndlilərin hesabına. Torpaqların böyük bir qismi yeni zadəganların, burjuaziyanın əlinə keçir. Yeni zadəganlar artıq öz təsərrüfatlarında yəni kapitalist münasibətləri qurmuşdular, yəni muzlu əmək tətbiq edirdilər. Burjuaziyada kapitalistlər idi, yeni kapitalistlər idi. Onlar da gəlir əldə etməkdən ötürü öz əllərində olan pulu pul vasitəsilə yeni belə deyək, kapitala çevirirlər. Yəni kapital o deməkdir ki, uşaqlar. Biri var, sənin əlində pul var, sən onu sadəcə lazım olan, özünə lazım olan üçün xərcləyəcəksən. Bu puldur. Yəni tutaq ki, evinizdə pul var, gedərsiz, bazarlıq edərsiz, ev alıb gətirərsiz. Bir də var ki, o puldur. Bir də var ki, o pulu sən artırmağı qərara alırsan, bu o puldan gedirsən bir obyekt alırsan, zavod tikirsən, nəsə bir fabrik tikirsən, yatırıma qoyursan da, pulu yatırıma qoyursan və pulu artırmağa başlayırsan. Gəlir gətirən pula kapital deyilir. Bunu yadınızda saxlayırsınız. Landlordlar öz torpaqlarını icarəyə verirdilər. Yeni bir təbəqə idi. Artıq bunlar da bu yolu tutmuşdular. Torpaqlarını icarəyə vererek gəlir əldə edirdilər. İcarəyə verilən torpaqlarda artıq muzlu əməyə əsaslanan fermer təsərrüfatları sürətlə artırdı. Sənaye və ticarətin inkişafı sürətləndi. Fikir verirsiniz, artıq feodalizmdən kapitalizmə necə keçilir? 16-cı əsrdə uşaqlar yazıda saxlayırsınız. Aqrar çevriliş başlayır 16-cı əsrdə çəpərləmələrlə. 18-ci əsrin sonlarında aqrar çevriliş başa çatır. Yadınızda qalacaq 18-ci əsrin sonlarında. Sənaye çevrilişi isə 18-ci əsrin ikinci yarısında başlayır, 19-cu əsrin ortalarında başa çatır. Birinci sənaye çevrilişi. Sənaye çevrilişin birinci mərhələsi. Gəlirik sənaye çevrilişinə. Sənaye inqilabının başlanmasına şərait yaradan amillər nələr idi? Bu da eyni aqrar çevrilişdə olan kimi azad işçi qüvvəsinin çoxalması, zəngin kapital yığımı, daxili bazarda istehsal məhsullarına tələbatın artması, yerli məhsulların dünya bazarlarında rəqabət qabiliyyətini artırmaq. Rəqabət qabiliyyətini artırmaqdan ötürü bir məhsullar keyfiyyətli olmalıdır, bir də az əməklə daha çox məhsul istehsal etmək lazım idi. Ta ki, artıq bu insan əməyindən kənara çıxılması lazım idi də. Bütün bunlar, yəni dünyaya sən hökm etmək istəyirsənsə, ağalıq etmək istəyirsənsə, İngiltərənin əsas məqsədi bu idi. Yeni torpaqlar ələ keçirdikcə sərvəti artmağa başlayırdı və bu sərvəti idarə etməkdən ötürü də güc lazım idi. Yəni bu güc artıq insan əməyindən kənara çıxırdı ki, artıq biz bu dövrdə sənaye inqilabının gerçəkləşdiyini gördük. Yavaş-yavaş sürətli məkik ixtira olundu. Sonra Cenni cəhrəsi, məkik parça toxuyurdu. Cenni cəhrəsi isə, cəhrə isə yundan ip hazırlayırdı.
Və mexaniki toxucu dəzgah meydana gəldi. Artıq bu da mexaniki işləyən, yəni əl əməyinə əsaslanmayan, artıq insan əməyindən kənara çıxır, mexaniki şəkildə parça toxunmağa başlayır. Və nəticədə məhsuldarlıq 20 dəfə, 30 dəfə artmağa başlayır. İngiltərə dünyanın birinci sənaye ölkəsinə çevrilir. Manufakturadan fabrikə keçid sənaye inqilabının əsas hissəsini təşkil edir, məzmununu təşkil edir. Artıq manufakturalar əl əməyi isə fabrikdə insan əməyi yox, texnikadan istifadə olunurdu. Texniki enerji deyək biz buna. Texniki cəhət, işçinin əl əməyinin maşın əməyi ilə əvəz edilməsi, sosial cəhəti isə fəhlələrin və burjuaziyanın cəmiyyətin əsas təbəqələrinə çevrilməsi oldu. Yəni, sənaye inqilabının iki cəhəti burada göstərilirdi. Texniki cəhətdə insan əməyini maşın əməyi əvəz edir, sosial cəhətində isə artıq kəndlilər, təhkimli kəndlilərdən çıxır, yəni artıq fəhlələr və burjuaziya. Yəni, feodal və kəndli anlayışları artıq fəhlə və burjuaziya anlayışları ilə əvəz olunmağa başlayır. Fəhlələr iş saatlarının azaldılmasını, əmək haqqının artırılması üçün tez-tez tətillər keçirirdilər. Tətil bildiyimiz məktəblərin bağlanması tətili yox. Onlar etiraz edirdilər, küçələrə çıxırdılar, etiraz edirdilər. Hamısı birdən işdən çıxanda, işi dayandıranda bu da sahibkar üçün mənfi nəticələr verirdi. Uzun müddət zavodun, fabrikin işləməməsi sahibkar üçün mənfi nəticələnirdi. Ona görə də bu hadisələrə tətillər deyirlər. Tətil. 18-ci əsrin sonunda İngiltərə parlamenti tətilləri və fəhlələrin həmkarlar təşkilatını qadağan edən qanunlar qəbul edir. Yəni, artıq qanunsuz sayılırdı. Kimsə belə bir işə cəhd göstərərdisə, məsuliyyətə cəlb olunurdu. 18-ci əsrin sonlarında manufakturadan fabrika keçid nəticəsində Böyük Britaniya dünyanın birinci sənaye ölkəsi oldu. Artıq zavodlar, fabriklər meydana gəldi. İlk fabrik dünyada İngiltərədə yaradılıbdı 1771-ci ildə. 1771. Bununla da sənaye inqilabı başlamış oldu. İngiltərə dünyanın ən böyük ticarət donanmasına malik dövlət idi. Bu qədər şagirdlər. Sualı olan var mı?